Neftçalay icra başçısının həbsindən saatlar keçməmiş daha bir şəxs həbs edildi. Keçmiş vergilər naziri Fazil Məmmədovun yaxın çərçivəsinə daxil olan daha bir şəxs həbs edilib. Sabiq vergilər naziri Fazil Məmmədovun bacısının Vüqar adlı kürəkənə Atabank işinə görə həbs edilib. Ümumiyyətlə, bir müddət əvvəl başlayan hər şərti olaraq Atabank işi adlandırılan tədqiqatın gedişində üzə çıxan detalların Fazil Məmmədova ciddi baş ağrısı yaradacağı bildirilirdi. Məmmədovla əlaqədar medianın əldə etdiyi məlumatlarda onun yaxın adamlarına yönəliş həbslərin davam edəcəyi, hətta keçmiş nazirin özünün də eyni aqibətə məruz qalacağı da iddia olunmaqdadır. Neftçala rayon icra hakimiyyəti vəzifəli şəxslərin səlahiyyətlərindən qulluq mənafeyinə qəsdən zidd olaraq istifadə edib, vətəndaşların hüquqlarına, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran çoxsaylı cinayət əməllərinə yol verilmələri ilə bağlı başlanılmış cinayət işi üzrə kompleks əməliyyat istintaq tədbirləri həyata keçirilir. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətinin bugün yaydığı məlumatda bildirilir. Qeyd edilib ki, araşdırmalar əsasında şübhəli şəxs qismində tutularaq cinayət məsuliyyətinə cəlb edilən şəxslər və onlar tərəfindən törədilmiş cinayət əməlləri barədə ictimaiyyətə geniş məlumat veriləcək.